Hemen hörükler, bak budur. Gene maddi medeniyet numuneleri, bak o məhzəli, övladlar. Hemen bu suda, ama az kalıp, karga suyu. O gözüm gördü bu göyəm kimi, vəhşi göyəm kimi. Hemen o itburnu da bunun aptek deyək də. İndi bəzən bitkilərə necə deyim, yaşıl aptek deyirlər. Elə ona qırmızı aptek deyək. Qırmızı aptek sözün yaxşı mənasında qırmızı. İndi bir var o qırmızıdan o qədər daha bu 21-ci əsrdə dünya o qədər qorxur ki, qırmızı adı gələndə biraz vahimiyə düşür, şəkə düşür ki, görən yenə kommunistdən mi danışırlar? Ancaq bizim xalqın bir deyimi də var ki, filan kəs yaman qırmızı adamdır. Yəni sözün üzünə döyən, şax deyən adamdır, qırmızı. Və Allah rəhmət eləsin Söyün Bozalğanlıya. Söyün Bozalğanlının da bir deyimi var, deyir ki, yollar qırmızı geyindi. O şadlıq mənasında, şadyanalıq mənasında, bayram mənasında nəzərdə tutulan yolun qırmızı geyinməyi də yaxşı sözdür. İndi qırmızı aptek deyəndə biraz bizim bu 21-ci əsrdə dünyaya ağalıq eləyənlər, o böyük maliyyə korporasiyaları qorxuya düşməsinlər. Bizim bu qırmızı ilə falanla işimiz yoxdur yalnız. Bu qırmızı apteki canlandırmaq istədik və bu da Zəyəmin kanyonu, bax o da aşağıdakı. Hörmətli tamaşaçılar, bəzən indi bizə hamımıza aydın olan elə mətləblər var ki, elə bilirik ki, hamıya aydındır. Ancaq daxilinə varanda, gedəndə görürsən ki, yox. Dəfələrlə verilişimizdə bir Gərməşov adı çəkmişik. Bax, Gərməşov kolu budur, Gərməşov da deyilir, Gərməşov. Adətən biz eşitmişik bu Gərməşovdan əl ağacı. Yaxşı bunun elə qabığı olur ki, qabığı elə rusca perlamort deyək də, əldə heç sürüşmür, belə əli incitmir. Çox yaxşı və quruyanda bu qırmızımsov və işləndikcə bu qırmızıya çalır. Gərməşovun xalq təbabətində işim yox, onu təhlil eləyə bilmərəm. İkinci məqamını, tətbiq məqamını bugünkü verilişimizdə dilə gətirmək istəyirəm. Birinci, yaylaq, aran həyatı yaşayan dədə-babalarımız o yığıntını deyək də, qatığı süzmək, yayda soyuducusuz şəraitdə 3 gün, 5 gün saxlamaq üçün eğmələr düzəldərdilər. Eğmənin ağzı belə dairəvi çəmbərə formalı olardı və o ağza, o dərinin içinə bu Gərməşov çubuğundan qatlayıb, o çəmbəriyə oxşayan, araba təkərinin o çəmbərəsinə oxşayan, belə deyim də, dairəvi bir ağızlıq düzəldərdi. O Gərməşov ağacı ilə düzələrdi. İkinci, verilişimizdə də arı adı çəkdik. Arı köhnə vaxtı göddarda saxlanardı. İndi ramkalarda, yeşiklərdə filanda. Göd da nəhriyə oxşuyur. Bütöv ağac gövdəsini, yonub içini çıxardardılar. Başlarına da yenə nəhrədə olan sayaq, başlarına da yenə ağaçdan başlıqlar salardılar. Buna göd deyirdilər. Və arı ailəsi orada dalağa bənzər təbii mumdan özü şan hörərdi. Bir də Gərməşov bəzi yerlərdə isə ağac çox olmayan meşədən və yaxud da qadağası bərk olan vaxtı və yaxud da insan niyə ağacı kəssin ki, Gərməşov ağaçlarından, bax belə şüylərindən qırardılar, səbət kimi hörürdülər, səbət kimi hörüb, belə deyək də bir dairəvi formada və yaxud da elə bir altı birəcələ nisbətən düz dayansın deyin, dairəvi formada və üstünü də quruyandan sonra üstünü də qıcqırdılmış, o iyisi, qoxusu getmiş peyin şirəsi ilə də onu şirələyərmişlər ki,
Mən elə danışıram ki, elə bil görmüşəm, bunların çoxunu görməmişəm heç. Çoxunu da eşitdiyim, bildiyim, bəzən də o qan yaddaşımın köməyi ilə bunları dilə gətirirəm, hörmətli tamaşaçılar. Bəli, şirəliyərmişlər. Arı həmən o təbii, bax belə pətəklərdə saxlanardı. Bunda da heç bir arı gənəsindən, heç bir xəstəlikdən, filandan, bugünkü arının qəniminə çevrilən o xəstəliklərdən əsər əlamət olmazdı. O gərməşoyun çox kəskin iyisi olur. İndi mən istəmədim, qıymıram ki, qıram. İndi məcburam ki, indi qıram, bax bu gərməşoyun, gərməşoyun çox kəskin iyisi olur, xüsusən, bunun bax, bax belə, rəngi, bax belə buna çevrilir, bu işləndikcə gərməşoyun bu iyisi olduğuna görə o arı gənəsi də ona yaxın düşməzmiş. Bəli, bu da meşə əzgilimiz, gözüm gördü. Hörmətli operator, bax, meşə əzgili, meşə əzgili, meşə əzgili. Bu da yenə üstünə düz qrov düşəndə yeyilər. Meşə əzgili, ondan sonra görün burada, bax burada palıd ağacımız, bu palıd, fikir verirsiniz mi? Palıd ağacı, o birisi bu da kol armudu, meşə armudu da deyək, kol armudu, bu da zoğaldır, may Allah, yox, kol bitkisidir, tanımıram, bəli, bu da hər hansı bir kol bitkisi. Keşkeçidir bu əl. Keşkeçidir, kol bitkisidir. Keşkeçi. Gedək. Bunun başında, bu keçilməz hər yer cəngəllikdir, meşədir. Çox şükür Allaha ki, meşələrimiz yaxşı gəlir. Meşələrimiz yaxşı gəlir və o mamırtının cərgəlik dediyi, bax cərgə, nə qədər cəngəllik də olsa, cərgə ağaçlar əmələ gəlir. Cərgəlik dediyi o kənd yeri deyilən yerə getməyə çalışaq və bayaq da vurğuladım. Bax, bir dənə yemişən ağacı kəsilmişdi. İndi gör, maşallah, yerindən neçə gövdə çıxıb. Bax, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. Təbii ki, bunun 15-i də ağac olası deyil. Gənə də oduncaqdır, gənə də bu torpağın humus qatını yaxşılaşdırmağa 3-ü qalasıdır, 5-i qalasıdır və yaxud da 2-si qalasıdır. İndən sonrasa da meşələrimizin gərək qayğısına qalaq, bizim ağciyərlərimiz olan bu yaşıllıqlarımızı, bu həyatın özü olan, ağciyərlərimiz olan bu ormanlarımızı qoruya bilək. Necə ki, babalardan miras alıblar, onun ətrafında bu insanlar bu meşələrin, bu dağların başına cəm olub yaşayıblar. İndən sonra da meşələrimizi gələcək nəsillərimizə çatdıra bilək. Köhnə adamlar deyirdi, belə cəngəlliklərdə əjdahalar olur, nə bilim, nə olur, adamın ağlı kəsir, vallah var. Nə desən, nə istəsəm, buralarda var. Keşkə biz də ona rast olmaya elə çəkilişimiz, sən də cavan oğlansan, Ramil Məhər müəllimin nəvəsi. Hörmətli bizim ən istəkli müəllimimiz idi, onun nəvəsisən. Sən də cavansan. Bizim də işimiz ruh işidir. Biz də inşallah bu əjdahıya filana, beşməkənə rast olmarıq. Gedək görək nə tapırıq. Ya Allah. Girmək istəmirəm o qalınlığa. Gəl gedək, ya Allah. Hörmətli tamaşaçılar, bu aşağıda görünən o şiş dağdan bəri, o da Göytəpə, o qəbirstanlıqda, o nekropol ziyarət elədik. Ortada, kəndin ortasında, yaşıllığın ortasında bir ada kimi görünür. Həmən o Bayramlı kəndidir. Bayramlı kəndindən o tərəfdə o şiş dağın ətrafındakı isə Azaflı kəndidir. Azaflıdan yuxarı Qozdu, məşhur o Qozdu, orada da Qozdu bulaq var. İnşallah qismət olar bir dəfə də oranı ziyarət eləyərik. Orada çox kaloritli, baxar yerdir. Bəli, bu həmən Bayramlının indi biz gözəl Atlas çəmən, indi yaz qulaq gəldiyinə görə qorunmadı, otardılar.
otardılar. Yoxsa burada gül gülü çağırır, bülbül bülbülü çağırır. Elə min bir çiçək, min bir ot, hər biri də min bir dərdin dərmanı, əlacı olan şirəli otlar. Bax, bura Günöy, Körvəli Günöy deyirlər. Körvəli də yiğit, qoçaq bir adam olub. Ona görə Körvəli Günöy deyirlər. Bəli, indi biz Bayramlının və Bayramlı da, hörmətli tamaşaçılar, indi söz əsrasında sözü çəkib gətirib deyirəm. Dediyim kimi, Bayramlı tayfaları da bu Azərbaycan xalqının formalaşmasında rolu olan tayfalardır. Bizim ərazidə, bizim bu tarixi Şəmsəddin Sultanlığı ərazisində bir də Qıraq Bayramlı. Kür çayının sağ qıyısında Zəyəmin kürə qovuşduğu ərazilərdə Bayramlı kəndi var. O da ümumiyyətlə həyat belədir də, arteriyalar boyu, su mənbələri boyunca olub. Orada elə bir nəsil yoxdur, istər Qıraq Bayramlıda, istər də bizim buradakı Mamırtının döşündəki Bayramlıda elə bir nəsil yoxdur ki, elə bir tayfa yoxdur ki, elə bir köhnələr demiş, öy yoxdur ki, bir-birindən qohum olmasın, bir-birindən nətər demək, ətdən dırnaq necə bir-birinə ki bağlıdır, elə bağlı olmasın. Düzdür, qalaballaşma əsrində yaşayırıq, nə bilim, biraz yenə də gediş-gəliş azalıb, ləngiyib, nətər demək, belə soyuqlaşma nə qədər olsa da, o insanların bir-birinə isti münasibətləri, yaxınlıqları bu gün də ortadadır. Ondan sonra təkcə Bayramlıda yox, Zəyəmdə də, Morulda da, Gəncədə də, başqa yerdə elə məhəllə-məhəllə, bölük, tirə-tirə bayramlı insanları həmişə olubdur. Bəli, bu vaxtı ilə ki, uzaqdan göstərmişdik, hörmətli tamaşaçılar. Bu Kəlafalıq dediyimiz, bax, kənd yeridir, bax, böyük, sıx. Özü də o babalar torpağın hər qarışının qədrini biliblər. Bir dənə belə, necə demək, artıq izafi torpağı sərf eləməyiblər. Evləri də bir tayfə idi, bir-birindən törəyən insanlar idi. Ona görə bir-birinə xamrası da düşürdü, balatısı da düşürdü. Ev, yaxın hamısı bu. Bir-birinə də arxa dayaq olublar bu insanlar. Bəli, insanlar bir-birinə çətin zamanədə, çətin dövründə aclıq mı olardı, quraqlıq mı olardı, düşmən həmlələri mi olardı, bir-birinə arxa dayaq, bir-birinə yaylaq işi, köç işi çox ağır bir işdir. Bunlar da həmişə bir-birinə dayaq olardılar və burada ocaq, bax, bu nəsillərin də, kəndin də, qədim kənd yerinin çox böyükdür. Uzaqdan baxanda deyirsən ki, balacana bir yer görünür. Ancaq hamısı bu kəlafalar bəlli, böyük bir ərazidir, çox böyük bir ərazidir. Onu göstərir ki, bura kənd yeri deyəndə qədim yer və bu kənd yerinin dediyim kimi, o kənd olması üçün atributlar olmalıydı. Qəbirstanlığı bəlli, sitayiş yeri bəlli, su mənbələri bəlli. Yaxşıdır, bəsli gedək gələk, yaxşıdır. Bəsli sahib qardaşı da canı sağ olsun, bizim çox qağımızı çəkdi. Daha maşını qarğı eləməyək, bəsli burada. Buradan piyada gedərik, ya Allah. Dayandır ay sahib qardaş, dayandır. Bax, bu da duzlaq daşları kənd yerin. Kəndin kənd olması üçün ümumiyyətlə lazım olan bütün elementlər, bütün atributlar burada olubdur. Gedək. Bu kənd yerinin tarixi Bayramlı kəndinin ərazisində təxminən 5 hektar, göz hesabı deyirəm də, 5 hektar ərazidir və o kəlafalar sıx bir-birinə ki, arxa dayaq olan o sıx yerdə durur və ilkin tədqiqatda mailə gəlir. Bax, bu da qəbirstanlığın biridir. Çox güman ki, bu son dövr qəbirstanlığıdır. Ona görə ki, üzü qibliyə, bax, bu da baş daşları da görünür. Bəzi yerdə indi baxımsızlıqdan falandan o tərəflərdə duzlaq daşlarıdır. Yəni, burada qəbirstanlığa oxşuyur. Yəni ki, elə olar. Ancaq kəndin evlərinin içində qəbirstanlıq olmazdı. Hər nəysə bu çox qədim yaşayışdan, gür yaşayışdan xəbər verən bir yaşayış məskənidir.
hörmətli tamaşaçılar, Mamırtıdayıq. Bu uçsuz, bucaqsız. Deyirsən, qıraqdan baxanda deyirsən ki, bir dağdır da. Bu kənd yerinin, bu qədim yaşayış yerinin mən indi gördüyüm 3-cü qəbirstanlığındayıq. O uzaqdan ki göstərmişdik. Qədim qəbirstanlıq, çox qədim. Dindən öncə. Bəzən bunu Alban qəbirstanlığı adından da bağlayırlar. Oğuzlar adından da bağlayırlar. Oğuz qəbirləri də deyirlər. Çox nəhəng daşlar, sinə daşları indiki ölçülərdən desək az qala bəlkə də 1 tondur, yarım tondur. Bunu necə qaldırıblar, nə təri gətiriblər və Kalafa Sərdabə deyək də, bax o Sərdabələrin yeri də bəllidir. Bax o tana orada Kalafa kimi olan və Yarusdur. Bax bu tana bu bəlkə də aşağıda da var. İndi vaxt darlığına bu 2-ci Yarusdur. Bu 3-cü Yarus, 4-cü, 5-ci, 6-cı. Yəni yerin və o kişilər, o köhnə kişilər o torpağın hər qarışının, hər qətrəsinin qədrini yaxşı bilirdilər. Ona görə nisbətən həmin əkin, tikin olmayanda sıldırımın başında eləyirdilər ki, həmin mərhumlar belə deyək, axar-baxarlı bir yerdə dəfn olunsun, gözəl bir yerdə dəfn olunsun. Həm də qəbirstanlıq salmağın da bir öz elmi var idi ki, məsələ o su da axıb bir yerə getməsin, nə bilim şenlikdən uzaq olsun, o yel əsəndə də o şenliyi tutmasın. Bax, bu qədim qəbirstanlıq, çox qədim bir qəbirstanlıqdır. Yenə deyirəm, köhnə ağsaqqallar bunu Oğuzlardan da bağlayırdılar. Ən yaxın tarixini bunlar Alban mədəniyyəti, İslamdan öncəki mədəniyyətlə bağlayırdılar. Burada yenə çox böyük, saysız hesabsız qəbirlər var. Bəzilərinin meşə basıb, bəzilərinin indi hakimiyyətsizlik devrində necə deyirlər, eşiblər, nə tapdıqlar, onlardan işimiz yox. Bəli, bax, bu da böyük bu qəbirstanlığın, böyük bu Məzaristan deyək də, Məzaristan da deyirlər, onun yeridir və burada bunun ətrafında da ocaq dağdağan olub. İndi gedək o ocaq dağdağanın yerini görməyə çalışaq, onu da ziyarət eləyək. Ondan sonra yolçuluğumuzu davam eləyək, gedək görək bizi qarşıda nələr gözləyir, ya Allah. Bunu da döşürməsən olmur da, gəlib çıxmışıq bu dağların başına. Burada da bu kək otudan, bu neymətlərdən yoluşturmasan, qaçaraq döşürməsən daha bunun nə ləzzəti? Bəli, hörmətli tamaşaçılar, həmən bu ocaq dağdağanın, vaxtı ilə olmuş ocaq dağdağanın o həmdəvərindəyik. Bu böyük obanın, bu böyük şənliyin, bu böyük yaşayış məskəninin də bir tapınaq yeri olmalıdır, ocağı olmalıdır. Bax, vaxtı ilə burada dağdağan olmuşdu. Ötən əsrin 80-ci illərində qurudu. Bəzən də bu naşı o qədər şeytanı yoldan azdırdığı adamlar var idi və kommunist rejimli adamların başını da xarab eləmişdi ki, hamısı bu puşdur, əfsanədir. Bilməyərəkdən onu kəsmişdilər, yəni kərtmişdilər, onun da peşmançılığı ağır olub. Nəysə, ondan işimiz yoxdur, bu istəmirəm qaralıcı söhbətlər eləyək. Bəli, bax, burada ocaq tapınaq yeridir. Bura çox dairəvi, bax, öyle daşlar yığınları və orada və burada dağdağan olmuşdu. Bu tapınaq yeri də bilinir. Bayaq da növbəti birinə ki, o torpaq oyuq deyilən yerdə rast gəldi. Bu adı gözdən bilinir ki, bu düzəldilmə və uzun illər boyu insanların güzar saldığı bir məkandır. Bir məkandır, gəlin operator. Siz xahiş edirəm, belə qabaqdan geri qabağa düşün, gəl buraya. Bax, bir baxın. Fikir verirsiniz, bax. İndi dağdağanın yerindən qarısız. Dağdağan bax burada olub, bax burada olmuşdu. Dağdağanın yerindən indi Ağcaqayın deyək də, Ağcaqayın kolları çıxıb. Yəni ki, bəlkə də onun
diqqətlə baxsaq, gedəsi olsaq bu cəngəlliyə, bu ağaçların içində o dağdağının yerini görərik. O bilinir ki, bu quyu kimi ətrafı necə deyim, bax belə əldən düzəldilmə, kənardan gələn o daş yığınları, daşlar bax bu formadadır. Bax bu da tapınaq yeri o elatın, o cəmaatın, həmən o dindən öncəki buradakı yaşayış olub, burada həyat olub. Bax onların, o qövmün, o insanların yaşayış yerləri, tapınaq yeri. Qəbirstanlıq, çox böyük qəbirstanlıqdır. Çox böyük daşlardır, abidə daşlar. Yarısı demirəm, bax bu 4-cü yarısı, 5-ci, 6-cı. Bu elə yerdə, qaşda salır və çox təəssüf, indi hası quruluşdasa, hası dövrüdəsə vandalizm törədiblər, axtarıblar, tapıblar. Bəzən də bizim adamlar deyirdi ki, o ermənilər fotoqraf adından, nə bilim, zemləmir deyək də, torpaq içisi adından gəlirdilər, eləyirdilər. Və burada çox böyük, nəhəng bir yazılı daş olub. O daşı nə qədər çalışıblar, bizim bu bayramlı cəmaatda çox ayıq-sayıq cəmaatdır. Görüblər, daha mümkün öyləyəmir. Bir dəfə mal utaranlar gələndə görüblər ki, o daşı bir 4 adam hellədib aşağı, bəzi pul olub. Ondan da bax, o maşını da o tərəfdə əliyibmişlər. Oradan görür ki, 4 adam Villisə doldu, o ana qaçaraq getdi. Yəni, bax, burada çox güman ki, o bir kitabə olub. Böyük bir buranın, bu kəndin, bu obanın, bu elm tarixi, bir hər hansı bir maddi mədəniyyət nümunəsi olub. Onun kökünü kəsməyə çalışıblar və çox böyük günlərdən, aylarla elmi araşdırma tələb edən bir arxeoloji ekspedisiyanın işidir. Sadəcə biz bunu çəkib göstərmək istədik ki, bizim bax bu bayramlı, bu torpaq çox qaim qədim torpaqdır. Bax bu torpağın da bir qəbirstanlıqda, dediyim kimi, bax o kəndə bitişik ərazidə bir qəbirstanlıq. Mənə elə gəlir, bayaq gələndə gördüm, bu heyvanlar otlayan yerdən aşağı. Bu bir obanın hamısı düzəldilmiş, bax, yaşayış yerləridir. Hamısı kəlafa yerləridir. Bir kəndin, bax, burada bərqərar olmuş bir kəndin 3-4 qəbirstanlığıdır. Hörmətli tamaşaçılar, bax, bu arxaik, çox özüllü, koloritli torpaq olan bu bayramlı torpağımıza səyahətimiz davam eləyir. Bu kəndi butana görürük. Burada bu insanlar həmişə yaranışından el təsiri çəkən, cəmaat namusu qoruyan, ləyaqətli, yaxşı adamlar olub. Ona görə də təsadüfi deyil ki, o kəndlərin içərisində, Sovet hökuməti dövründə ən çox o siyasi qaçaq deyək də, hökumətə sınmayan siyasi qaçaqlar və o bayramlı kəndində çoxlu qaçaqlar olur. Onlardan mənim yadımda qalan bayramlı qaçaq Tanrıverdi, Körvəli, ondan sonra Hacallar Astanı, Güvəndikli Vəli, nə bilim nəmələr, Məmmərzə, Məmməd, kimlər, mənim indi yadımda qalmayıb. Bunların hamısı el təsiri çəkir və Allah rəhmət eləsin. Kamil kişi var idi bu kətdən, Təhməzli, o da çox ləyaqətli, Tovuzda yaşayırdı uzun müddət, İşıq Kamil deyirdilər. O həmişə söhbət eləyirdi ki, mənim mamalarım var idi deyir, yəni atamın bacıları. Hərəsi bir elə bilirdin ki, həm böyülərim idi, həm də mamalarım var idi. Kişilər, nə bilim, yaylağa mı gedəndə, nə bilim, arana, taxıl biçinlə mi gedəndə, dediyimiz kimi o ticarətə mi gedəndə, patrondaş qurşuyurdu. Beşaçılarını çiyninə alıb görürdün ki, bir adam səkənməzdi, varımız, dövlətimiz nə qədər çox olurdu. Özü də belə də elət cəmaatdır. Görür ki, birəcənə də ova, öy, başsızdır. Görürsən, baskın eləyir, hücum eləyir, malını aparır, dövlətini aparır. Burada da həqiqi mənada
elə xanımlar yetişib ki, elə xanımlar əmələ gəlib ki, o yiğit, qəhrəman insanları yetirib, ləyaqətli insanlar yetirib. Yenə deyirəm, həyat gör neçə dəfə dolub, boşalıb, bayaqdan Göytəpədən ki, başladıq o nekropol eramızdan əvvəl 3-cü minillik, 2-ci minillik gəldik. Bəlkə də bu nekropoldan da hələ qədim yaşayış məskəni və qədim qəbirstanlıqlardır. Gör, dünya neçə dəfə dolub, boşalıb və konkret olaraq bizim bu Bayramlı kəndində neçə nəsillər bir-birini əvəz eləyib, yenə də o ruh yaşayır. Yenə də bu torpağa bağlılıq yaşayır. Yenə də gəlmiş, keçmiş bu insanlar hardan gəldiklərini, harda olduqlarını və haraya gedəcəklərini çox yaxşı bilirlər. Bunu bilən insanlar həyatda heç vaxt sarsılmaz, həmişə onların işi avant gətirər. Necə ki, avant gətirir bu bizim bu Bayramlı cəmaatı, bu mamırtının döşünə ki sığınıb bir əziz bir ana kimi bu ellərimizi bəsləyir bu dağımız. Həmən bu Bayramlı cəmaatı da, Bayramlı kənd icması da birgə yaşayış qaydalarına əməl eləyir. Bax, mənim diqqətimi bu kəndə gələndə nə çəkdi? Mən onu bələdiyyənin sədr mavini, özü də bu kəndin o əsilzadələrindən olanda babasının adı qoyulub, Musa bəyin adı qoyulub. Musa Zeynalov dedi ki, biz bizim bu mamırtının o indi sahibsiz qalanda, niyə sahibsiz qalır? Faktiki olaraq burada yaşayış yoxdur, ancaq mal, heyvan girənir o bulaqlardan. 13 bulağını bir yerə yığdıq, o daha doğrusu bir 5 bulağını yığdıq və kəndin 13-14 yerinə, 14 yerində su krandı, su bulaqları düzəltdik ki, və saatdan insanlar bilir ki, məsəl üçün deyirəm, gündə sabah 3 saat, axşam da 4 saat bu insanlar su götürə bilirlər. O əmələ gəldikləri torpağın min illiklər boyu babalarını bəsləyən, onların qanını formalaşdıran bu torpağın o şəhdini, şirəsini bu gün onların nəsilləri də istifadə edə bilirlər. Keşkə bütün bələdiyyələrimiz belə ola, kənd icmasının formalaşdırdığı və kənd icmasını idarə edən, o yerli özünü idarə etmə strukturu olan bu bələdiyyələrimiz hər yerdə keşkə bizim bu Bayramlıda olan sayaq, xalqına bax bu sayaq, bu su kimi, bulaq gətirmək kimi xalqın qeydinə bu sayaq qalaydılar. Onsuz da qalan bələdiyyələrimiz çoxdur. Bir neçə tənbəlləri var, onlar da gərək bu yaxşılardan öyrənsinlər də, yaxşı təcrübələrdən öyrənsinlər. Hörmətli tamaşaçılar, bir insan istəsə ki, öz nəslinin, mən hələ kənddən işim yoxdur, xalqın tarixindən işim yoxdur, bəşəriyyətin tarixindən işim yoxdur, öz nəslinin tarixini, öz nəslinin olmuşlarını, nə bilim, nəticə çıxarılası əhvalatlarını danışsın. Bu mümkün olası iş deyil. Yaşantılar o qədərdir ki, həyatın özü qədər, o qədər mürəkkəbdir ki, o qədər çeşitlidir, belə deyək də, rəhbəriyəti ki, bunu başa çatdırmaq mümkün deyil və bir verilişin də işi deyil ki, Bayramlı kimi, yenə deyirəm, bir koloritli torpağın, qədim torpağın özəlliyini çatdırsın. Mənim yadımdadır, ötən əsrin 70-ci illərdə, 80-ci illərdə görmüşdüm, Məmməd kişi var idi, nədir, istəyirəm, Briqadir Məmməd deyirdilər. O vaxt Bakı fəhləsi savxozunda 2 nömrəli briqadanın briqadiri idi. Çox bir koloritli, bir arxaik Azərbaycan kişisi idi. Bayramoğlu Məmməd deyirdilər ona. O vaxt ağsaqqallar danışırdılar ki, daha doğrusu o kənd sakinləri danışırdılar ki, ötən əsrin o 40-cı illərindən, 50-ci illərində bizim həmən bu Məmməd kişinin yetirdiyi məhsul Moskvada xalq təsərrüfatı nailiyyətləri sərgisində qızıl medal alıb. Və bizim bu Bayramlı torpağında yetişən üzüm,
onun həm şəkərliliyi, həm məhsuldarlığı respublikaya yox, keçmiş SSR-yə ad salmışdı. Bax, mən burada durmağım təsadüfi deyil. Ondan sonra Allah rəhmət eləsin, Ağranom Səməd var idi. Ondan sonra Məhəmməd kişi var idi. Bir Məmmərzə Allah rəhmət eləsin, çox ləyaqətli, hörmətli tamaşaçılar. Bilirsiniz, yaşantılar dünya qədirşünaslıq üstündə qurulmalıdır. Mənim heç yadımdan çıxmır. Məmmərzə kişi Seyiddir də, Peyğəmbər şəcərəsinə aid bir adam idi. Elə gözünü açandan da təsərrüfat işində işləmişdi, xalq dolandırmışdı, xalqın içində olmuşdu. Bu islahat başlayanda, bu dığdıq başlayanda, bu bölgü başlayanda hamı ki o islahat üçün, o safhoz direktorluğu üçün dodağı yedi yerindən paralananda həmən o Məmmərzə kişi bizim Fərman Usuvoğlu, o da bizim Azaflı kəndindəndir. Orada icra strukturunda işləyirdi. O gəldi xəlvətcə ki, Fərman, bana kömək eləyin. Bəhruzər də qardaşı oldu. Məni bu islahatdan ayrılın ki, mən cəmaatdan üzgöz olmayayım. Allah rəhmət eləsin, belə uzaq görən adamlar var idi. Doğrudan da islahat aparan kəndlərdə o kənd rəhbərləri cəmaat nəzərdən saldı. Elin nəzərindən də heç kimi Allah Taala salmasın. Niyə mən burada dururam? Bəli, həm o kişilərin o ruhları başımın üstündədir, o yaxşı kişiləri və təbii ki, mən əhatə eləyə bilmərəm. Onlarla yüzlərlə, bəlkə minlərlə ləyaqətli, yaxşı kişilər, yaxşı adamlar, bu ləngərli ağsaqqallar bu kənddə həmişə olubdur. Mən təbii ki, bunların hamısını bilə bilmərəm, onların ruhu da məni bağışlasın. Sadəcə mən bir neçə yadıma düşənləri dedim, ondan sonra Allah rəhmət eləsin. Namaz kişinin oğlu Abbasqulu çox yaxşı, ləyaqətli bir adam idi, o da yaxşı bir qədir idi, xalq adamı idi. Bəli, onlarla belə adamlar, Allah can sağlığı versin, Bünyat müəllim, məsələ, Bünyat Musayev, yaxşı bir ağsaqqalı, İbrahim kişi, yaxşı ağsaqqalı, yaxşı üzü nurlu adamlardır, cəmaatın hörmətini qazanmış adamlar idi. Nəysə, hamısını mən sadalaya bilmərəm, ona görə mən üzr istəyirəm tamaşaçılardan. Sadəcə söz gəldi, onu dedim. Bax, mən bunu əlim uzadıram, bax, bu mamırtının ətəkləridir. Fikir verirsinizmi, hörmətli tamaşaçılar? Qırmızıya çalır, qızıla çalır. Bu mamırtı da qeyri-adi bir faydalı qazıntılarla zəngindir. Burada dövlət əhəmiyyətli, sənaye əhəmiyyətli perferit yataqları var. Tikinti materialları, yəni o boşluğu o tikintidə o doldurucu material kimi istifadə olunur. Kim bilsin, o da hansı suxur, hansı bir elementdir, onu deyə bilmərəm. Yəni bunun mamırtının özəlliyini, gözəlliyini qabartmaq istədim. Bu dərədə Cüyür bulağımız, o biri İbrahim Hacılı tərəfdə Küllü bulaq, o vulkanik püskürmənin içərisindən qaynayır, o da qeyri-adi Noylu bulaq, ondan sonra Baş bulaq, Böyük dərə bulağı, nə bilim, onlarca saymaqla başa gələsi döy və bulaq da belədir. Bulaq da belədir, hörmətli tamaşaçılar. İnsan qayğısını, insan ziyarəti olmayandan sonra get-gedə soğulur, o damarı itir, necə deyəm, tər yolu gedir. Burada çoxlu hər dərəmizdə, utana bu qayalıqda yaxşı kəhli, yaxşı turac olan deyirlər bizim bələdçimiz sahib qardaş. Deyir ki, burada yaxşı turaçlar var, biz də otlu deyilik, bir şey deyilik, nəyimizə lazımdır, qoy çölün quşudur, çöllərə qalsın. Ya Allah, gedək, yolumuza davam edək. Bax, buradakı o səsdən, o quşların oxumasından, gözəl mehdən adam aralana bilmir. Ancaq Əlahəzrət vaxt hər şeyi deyir. Bizim bu sahib qardaşımızı da toydan eləmişik. O kirvəlik toyuna gedəsi idi. Allah işin aman eləsin, gedək.
Bayramlı kəndinə səyahətimiz başa çatası deyil onsuz da. Ancaq Əlahəzrət vaxt üstümüzü kəsdirib. Görsən nə gözəl mənzərə açılır. Əsrik çayı boyunca sıralanan Bayramlının evləri. Mənim sağ əlimdə o Dəlləkli deyilən o Dəlləkli qəbirstanlığı və o əsriyə qovuşan yerdə Dəlləklidir. Ondan sonra belə Emirlidir, Təhməzlidir, Qaracalardır. Ondan sonra Qaraqaşlıdır, Seyidlərdir, Söyməlilərdir, Təhməzlidir, Möyləullardır, Möyləllərdir. Nə bilim, hamısını Babaşlıdır. 19 tayfadır. Mənim üzürü hesab eləsinlər, elə mənim də duyğulanıram bu dağların başında, əzbərimdə də deyil. Bilirəm 19 tayfadır, 19 öydür, 19 nəsildir və bunlar da bir-birinə çox qovuşublar və eləcənə o qubarlanıb gəncliyi bu Mamırtıda keçən, bu dağların döşündə keçən o əslən bayramlı olan insanlara bir də öz kəndlərini bizim bu Mamırtıdan döşündən göstərmək istərdim. Hörmətli tamaşaçılar, mən Telləsətdən danışanda bizim Arıq əsgər deyirdi ki, Qaraçalı var idi, Qaraçalı kolluqları var idi Ceyran çöldə. Bax, Qaraçalı budur. İndi qismət olub bu xalq etnoqrafiyası olduğuna görə çalğı haqqında da söhbət eləyəcəyik, Tuvulğu haqqında da, Dovşan alması haqqında da, Murdaça kolu haqqında da, Pişpişi haqqında da, indi nətər deyim, Motmotu haqqında da bunların hamısını deyəsik. Düzdür, o keçkesi danışmışıq, tanış elədik, bu da Qaraçalı idi. Söz əsnasında onu dedim ki, qalsın yadigar, itə bata düşməsin. Həmən bu Musa zövqünə gəlib bax bu yemişən ağacı əkib. Həm gözəl ətirinə görə, həm gözəl kölgəsinə görə, həm təbiətdən, düzdür, kənd həyatıdır da, təbiətdən bir də qovuşduğuna görə, həm də meyvəsinə görə. Qədirbilən yanında bunun meyvəsindən həm təzə tər halda yemək, həm qurudulmuşunu, həm də nə bilim, bax onun o mürəbbəsi və indi də bu stres əsrində, sənin adın nə daha yaxşı olan, nə adın sən? Ay Elsevər, nə qəşəng addır, nə qəşəng addır, nə qəşəng. Sənin baban kimdir? Musa baba? Atan kimdir? Hə. Rəhmin. Əla. Həm də bunun mürəbbəsi, həm də bunun da özəlliyi, gözəlliyi. Bax, bunu da mənim diqqətimi çəkən bu oldu ki, bu ağacı, bu yemişən ağacı, bu arxaik yurtda, bundan elə hər şeydən belə bir qədimlik gəlir. Ətirindən də, surundan da, sinçindən də, nə bilim elə duruşundan da, bu suyun axışından da, nə bilim kərəntisindən də, çalğısından da, lobyasından da, o dağlarından da, Mamırtıdan da, hamısından qədimlik gəlir. Qoy bu yurtlarımız, bu həmişə qaim qədim olsun, var olsun yurtlarımız. Ya Allah. Və bir də bu gözəllikləri könüllərinə, gözlərinə hopdurmaq arzusu ilə, hörmətli tamaşaçılar, sizlər sağ, mən salamat, gələn görüşlərə dək Allah amanında.